Qida məhsullarının qablaşdırılmasında və sənayedə istifadə olunan torbalar üçün dövlət standartı qəbul edilib. Ətraf mühitin zərərli təsirlərindən qorunmasının daha da gücləndirilməsi məqsədilə qanunvericilik aktlarına edilmiş dəyişikliklər nəticəsində qalınlığı 15 mikrona dəy olan polietilen torbaların idxalı, istehsalı, həmçinin ticarət, ictimai iaşə və digər xidmət obyektlərində istehlakçıya satılması və ya verilməsi qadağan olunub. Bu dəyişiklik qida məhsullarının qablaşdırılmasında və sənayedə istifadə olunan torbaların keyfiyyət və təhlükəsizliyini normallaştıran dövlət standartının qəbulunu şərtləndirir. Yeni standartın tələblərinə görə torbaların səthində çatlar, kəsiklər, deşiklər olmamalı, daxili səthi yapışmamalıdır. Onlar xarici görünüşünə, ölçüsünə, əl tutacağının möhkəmliyinə digər nit parametr kimi göstəricilərinə görə standartların tələblərinə uyğun olmalıdırlar. Onlardan istifadə zamanı toksik olmamalı, normal otaq və hava şəraitində insan sağlamlığına zərər vurmamaldırlar. Torbaların hər partiyasını, onların mənşə ölkəsini, istehsalçısını, tipini, təyinatını və s. kimi göstəricilərində göstəricilərin özündə ehtiva edən keyfiyyət sənədinə malik olmalıdırlar. Bu sahədə fəaliyyət göstərən biznes subyektlərinin nəzərinə çatdırılıb ki, texniki tənzimləmələrin şamil olunduğu mallara dair dövlət standartlarının tələblərini əməl edilməməsi məsuliyyətə səbəb olur. İnzibati xətalar məcəlləsinə görə standartların və digər normativ sənədlərin tələblərinə cavab verməyən malların istehsalına, satılmasına, işlərin yerinə yetirilməsinə, xidmətlərin göstərilməsinə görə fiziki şəxslər 350 manatdan 500 manatadək, vəzifəli şəxslər 1500 manatdan 2000 manatədək hüquqi şəxslər isə 4000 manattan 6000 manatadək cərimə edilir.